Suyu belat cehenneme çoğundan gidin. Bak hala benim evimden suya bak. Kanalımıza müraciət edən Lənkəran şəhər Təngivan kəndinin sakinləri deyirlər ki, Gilan şirkətinə məxsus olduğu deyilən Profco MMC şirkəti illərdir Lənkəran çayını və ətrafında qazıntı işləri aparıb daşıyırlar. Əlavə edirlər ki, əhaliyə aid olan su quyuları aparılan işlər nəticəsində quruyub və yerli sakinlər təsərrüfatla məşğul ola bilməyib, kəndi tərk etməyi düşünür. Məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də heç bir nəticəsi olmayıb. Vətəndaşlar kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək tədbir görülməsini xahiş edirlər. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçilərin öz dilindən eşidək. Bakın, bakın, bakın. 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 Bakın,